Hörmətli qonaqlar, bugün Bakı Beynəlxalq Humanitar Forumu öz işinə başlayır. Forumun bütün iştirakçılarını səmimiyyətlə salamlayıram. Xaricdən gələn qonaqlara xoş gəlmisiniz deyirəm. Bu il forumda 90-dan çox ölkədən 400-dən çox xarici qonaq iştirak edir. Bu, özlüyündə bir göstəricidir. Onu göstərir ki, dünyada foruma çox böyük maraq var və nisbətən qısa müddət ərzində Bakı Beynəlxalq Humanitar Forumu dünyada çox önəmli beynəlxalq tədbirə çevrilmişdir. Forumda müzakirə olunacaq məsələlər, əminəm ki, gələcək humanitar əməkdaşlığı üçün çox önəmli olacaq. Xaricdən gələn qonaqlar, əminəm ki, forumun işinə çox böyük töhfə verəcəklər. Humanitar məsələlərin müzakirəsi çox önəmlidir, çünki müasir dünyada bu sahədə biz həm nailiyyətləri, həm də problemləri görürük. Azərbaycan bu sahəyə çox böyük önəm verən ölkələrdən biridir və ölkəmizdə humanitar əməkdaşlığına dair bir çox beynəlxalq mötəbər tədbirlər keçirilmişdir. Onların arasında BMT-nin Sivilizasiyalar Arası Qlobal Forumunu xüsusilə qeyd etmək istərdim. Bu çox önəmli beynəlxalq tədbirdir. Eyni zamanda Bakıda dünya dinlərinin rəhbərlərinin zirvə görüşü keçirilmişdir. 4 dəfə Mədəniyyətlər Arası Diyalog Forumu keçirilmişdir və 6-cı dəfə Bakı Beynəlxalq Humanitar Forumunun keçirilməsi onu göstərir ki, oradan da Azərbaycan beynəlxalq humanitar əməkdaşlığın dərinləşməsi üçün çox önəmli ölkəyə çevrilmişdir. Bu il biz Bakı prosesinin 10 illiyini qeyd edirik. Bakı prosesi beynəlxalq təşkilatlar tərəfindən yüksək qiymətləndirilir, o cümlədən BMT bu prosesə çox yüksək qiymət verir. Bizim təşəbbüsümüzlə 10 il bundan əvvəl Bakıda keçirilən Avropa Şurasına üzv ölkələrin mədəniyyət nazirlərinin toplantısına biz İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərini dəvət etdik və beləliklə ilk dəfə olaraq 100-dən çox ölkənin nümayəndələri, müsəlman aləmini və Avropanı təmsil edən vəzifəli şəxslər bir araya gələrək humanitar məsələləri, mədəniyyət əlaqələrini, dinlər arası münasibətləri müzakirə etmişlər. Ondan bir il sonra bu format təkrarlandı. Bakıda İslam Əməkdaşlıq Təşkilatının xətti ilə keçirilmiş tədbirə biz Avropa nümayəndələrini dəvət etmişik. Azərbaycan həm İslam Əməkdaşlıq Təşkilatına, həm Avropa Şurasına üzv dövlətdir və əlbəttə ki, bu imkanlardan biz istifadə edib çalışırdıq və çalışırıq ki, sivilizasiyalar arası diyaloqa öz töhfəmizi verək. Bakı prosesi qeyd etdiyim kimi artıq beynəlxalq müstəvidə çox önəmli bir təşəbbüs kimi qiymətləndirilir və bu təşəbbüs nəticəsində müxtəlif görüşlər, tədbirlər keçirilmişdir ki, bütün bunların bir məqsədi var, sivilizasiyalar arası, dinlər arası diyaloq dərinləşsin, güclənsin, dünyada risklər azalsın, ayrı-seçkilik, ksenofobiya hallarına düzgün qiymət verilsin və bu təhlükəli meyllərin qarşısı alınsın. Eyni zamanda Azərbaycanda keçirilmiş mötəbər idman yarışları da, idman yarışları olsalar da, eyni zamanda humanitar əməkdaşlığın dərinləşməsinə xidmət göstərir. Mən xüsusilə 1-ci Avropa oyunlarını və İslam həmrəlik oyunlarını qeyd etmək istərdim. O da hesab edirəm ki, çox rəmzi məna daşıyır ki, Avropada ilk dəfə keçirilmiş idman oyunları Azərbaycanda keçirilmişdir bizim təşəbbüsümüzlə və hesab edirəm ki, bu çox əlamətdar hadisədir, əlamətdar qərardır ki, Avropanın ilk oyunları müsəlman ölkəsində keçirilmişdir. Və ondan 2 il sonra
2017-ci ildə Bakıda 4-cü İslam Həmrəyliyi oyunları keçirilmişdir. Yenə də qeyd etmək istəyirəm, bu idman yarışlarıdır və minlərlə, 10 minə yaxın idmançı bu iki oyunda iştirak edib. Amma eyni zamanda biz bu oyunlara humanitar əməkdaşlıq prizmasından yanaşırıq, baxırıq və doğrudan da oyunlar zamanı Bakıda və digər bölgələrdə yaşanan gözəl abhava, gözəl həmrəylik iqlimi hesab edirəm ki, ümumi işimizə növbəti tövbə olmuşdur. Biz bu sahədə öz fəaliyyətimizi davam etdirəcəyik, xüsusilə indiki şəraitdə ki, yenə də qeyd etmək istəyirəm, həm müsəlman aləmində, həm Avropada multikulturalizmlə bağlı, İslam həmrəyliyi ilə bağlı gedən proseslər müəyyən mənada narahatlıq doğurur. Ona görə Bakı Beynəlxalq Humanitar Forumunun ənənəvi olaraq keçirilməsi və bu foruma dünya birliyi tərəfindən yüksək qiymətin və diqqətin göstərilməsi göstərir ki, belə bir tədbirlərə dünyada çox böyük ehtiyac var. Azərbaycanda əsrlər boyu müxtəlif dinlərin, xalqların nümayəndələri bir ailə kimi sülh, əminəmanlıq, mehribanlıq şəraitində yaşamışlar. Bu gün də bu siyasət davam etdirilir. Azərbaycanda dövlət siyasəti bu istiqamətdə çox səmərəlidir və gözəl nəticələrə gətirib çıxarır. Bizim tarixi keçmişimiz, mədəniyyətimiz onu göstərir ki, həmişə Azərbaycanda müxtəlif dinlərin nümayəndələri çox rahat yaşayıblar, bir ailə kimi yaşayıblar. Bizim tarixi dini abidələrimiz bizim həm qədim tariximizi göstərir, eyni zamanda göstərir ki, Azərbaycan müxtəlif dinlərin nümayəndələri üçün doğma diyar, doğma məkan olmuşdur. Biz fəxr edirik ki, müsəlman aləminin ən qədim məscidlərindən biri olan 743-cü ildə tikilmiş bizim qədim Şamaxı şəhərində yerləşən məscid bizim milli sərvətimizdir. Eyni zamanda digər qədim şəhərimizin yaxınlığında, Şəki şəhərinin yaxınlığında Qafqazın ən qədim kilsələrindən biri Qafqaz Albaniyası kilsəsi yerləşir. Hər iki məbəd əsaslı şəkildə təmir bərpa edilib və dövlət tərəfindən qorunur. Bakıda qədim atəşpərəslik məbədi, atəşkəx yerləşir və bu da onu göstərir ki, Azərbaycanda zərdüşlük, zoroastrizm dininin ənənələri vardır. Ənənəvi dinlərin məbədləri, katolik, pravoslav kilsələrinin bərpası, tikintisi, sinagogların bərpası, tikintisi Azərbaycanda reallıqdır. Və bu reallıq ölkəmizdə çox gözəl ictimai iqlim yaradır. Azərbaycanda multikulturalizm dövlət siyasətidir. Biz öz milli, dini ənənələrimizə çox bağlıyıq, sadiqik və gələcək inkişafımız üçün milli dəyərlər xüsusi rol oynayır və deyə bilərəm ki, müasir Azərbaycan dövləti çox dərin milli dəyərlər, milli mənəvi dəyərlər üzərində qurulubdur. Eyni zamanda biz dünyaya açığıq və qeyd etdiyim kimi Azərbaycan dünyada multikulturalizmin unvanlarından birinə çevrilibdir və bu şərəfli status artıq dünya birliyi tərəfindən tanınır. Təsadüfü deyil ki, biz mənim sərəncamımla 2016-cı ili Azərbaycanda multikulturalizm ili elan etdik və hesab edirəm ki, bu dünyada ilk dəfə olaraq belə bir təşəbbüs irəli sürülmüşdür. Bu, bizim niyyətimizi göstərmişdir. Bu, 16-cı ilə multikulturalizm adını verməklə ilk növbədə biz dünyada Azərbaycanı olduğu kimi təqdim etmək istədik, göstərmək istədik ki, multikulturalizm Azərbaycanda həm dövlət siyasətidir, həm həyat tərzidir. Eyni zamanda dünya birliyinin diqqətini bu məsələyə biz cəlb etməyə çalışdıq.
Çünkü siz de yaxşı bilirsiniz ki, multikulturalizmle bağlı bugün çok ziddiyetli fikirler seslendirilir. Hem siyasetçiler, ictimai xadimler, media tarafından. Ona göre bu meseleyle bağlı hesab edirəm ki, vahid yanaşma olmalıdır ve burada hiçbir ziddiyetli fikire yer olabilmez. Ona göre hesab edirəm ki, Azerbaycan'ın bu sahadaki təcrübəsi həm təqdirə layiqdir, həm də ki, gözəl nümunə ola bilər. Və biz multikulturalizmin bəhrəsini gündəlik həyatda görürük. Bugün Azərbaycanda yaşanan sabitlik, vətəndaş həmrəyliyi, milli həmrəylik o cümlədən bax, bu dəyərlərə əsaslanır. Və biz çalışdıq ki, 2016-cı ildə diqqəti bu önəmli məsələyə cəlb edək, xüsusilə nəzərə alsaq ki, bugün bir də qeyd etmək istəyirəm, multikulturalizmlə bağlı müxtəlif fikirlər səsləndirilir. Hesab edirəm ki, forumda bu məsələ çox geniş müzakirə olunacaqdır. 2017-ci ili isə biz İslam Həmrəyliyi ili elan etdik. Yenə də ona görə ki, Azərbaycanda İslam Həmrəyliyi tam bərqərar olub və onu da bildirməliyəm ki, Azərbaycan müsəlmanları vəhdət namazı qılırlar və bu sahədə Azərbaycan, hesab edirəm ki, müsəlman aləmində çox önəmli rol oynayır. Eyni zamanda biz müsəlman aləminin diqqətini də bu sahəyə cəlb etməyə çalışdıq. Çünki əfsuslar olsun ki, müsəlman aləmində həmrəyliklə bağlı istədiyimizə biz nail ola bilməmişik. Qarşıdurmalar, müxaribələr, anlaşılmazlıq, toqquşmalar və digər təhlükəli meyllər ölkələr üçün böyük problemə, faciəyə çevrilir. Milyonlarla insan həlak olur, evsiz, eşiksiz qalır, qaçqın, köçkün vəziyyətinə düşür və əlbəttə ki, biz çalışmalıyıq ki, bu sahədə də öz təkliflərimizi verək, öz nümunəmizi göstərək və göstərək ki, əgər İslam həmrəyliyi və multikulturalizm və bu iki anlayış vəhdət təşkil edərsə və dövlət siyasəti düzgün aparılarsa, xalq tərəfindən də bu qəbul edilərsə, onda ölkələrdə problem olmayacaq. Və müasir Azərbaycan bunun əyani bariz sübutudur və təsadüfi deyil ki, biz humanitar əməkdaşlıqla bağlı, multikulturalizmlə bağlı bir çox tədbirlərə ev sahibliyi edirik. Biz humanitar əməkdaşlığa qeyd etdiyim kimi çox böyük əhəmiyyət veririk. Həm iki tərəfli formatda dost ölkələrlə bu məsələlər daim gündəlikdədir. Eyni zamanda beynəlxalq təşkilatlar çərçivəsində. Ancaq biz özümüz böyük humanitar fəlakətlə üzləşmişik. Bir həftə bundan əvvəl, oktyabrın 18-də biz Azərbaycanda Azərbaycan dövlət müstəqilliyinin bərpasının 27-ci il dönümünü qeyd etmişik. Cəmi 27 ildir ki, Azərbaycan müstəqil dövlət kimi yaşayır və müstəqilliyimizin ilk günləri, ilk illəri çox ağır və faciəvi idi. Həm siyasi böhran, daxili çəkişmələr, vətəndaş müxaribəsi, iqtisadi tənəzzül, kütləvi itaətsizlik, eyni zamanda Ermənistanın Azərbaycana qarşı apardığı işğalçılıq siyasəti böyük fəlakətə, bəlalara gətirib çıxardı. Və Ermənistanın işğalçılıq siyasəti nəticəsində torpaqlarımızın 20%-i işğal altındadır. Xalqımıza qarşı Ermənistan tərəfindən etnik təmizləmə siyasəti aparılmışdır. 1 milyondan çox azərbaycanlı öz doğma torpağında köçkün vəziyyətinə düşmüşdür. Bu münaqişə ilə bağlı bütün aparıcı beynəlxalq təşkilatları qərar və qətnamələr qəbul etmişlər. O cümlədən BMT, onun Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmişdir və bu qətnamələrdə açıq aydın göstərilir ki, erməni silahlı qüvvələri işğal edilmiş torpaqlardan dərhal və qeyd-şərtsiz çıxarılmalıdır.
Bu qətnamələrin qəbul olunmasından 25 il keçir. Ermənistan bu qətnamələri icra etmir və əfsuslar olsun ki, hələ də beynəlxalq mexanizm işlənilməyib ki, aqressoru beynəlxalq aparıcı qurumu tərəfindən qəbul edilmiş qətnamələri icrasını təmin etsin. BMT-nin Baş Assambleyası oxşar qətnamə qəbul edib, digər beynəlxalq təşkilatlar o cümlədən qoşulmama hərəkəti, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Şurası Parlament Assambleyası, Avropa Parlamenti və digər təşkilatlar qəbul etdiyi qərar və qətnamələrdə Azərbaycanın ərazi bütövlüyünə dəstək göstərilir və münaqişəni Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunması tələb olunur. Və münaqişənin həlli üçün yeganə yol məhz budur. Ölkəmizin beynəlxalq birlik tərəfindən tanınan ərazi bütövlüyü bərpa edilməlidir. İşğalçı qüvvələr torpaqlarımızdan dərhal və qeyd şərtsiz çıxarılmalıdır. Necə ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrində göstərilir və Azərbaycan vətəndaşları öz doğma, tarixi, əzəli torpaqlarına qayıtmalıdırlar. Dağlıq Qarabağ bizim tarixi, əzəli torpağımızdır. Azərbaycanın ayrılmaz hissəsidir. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub. Bizim tarixi abidələrimiz, şəhərlərin, kəndlərin toponimləri bu torpaqların Azərbaycan xalqına məhsus olduğunu sübut edir. Əfsuslar olsun ki, işğalçı dövlət bizim tarixi dini abidələrimizi də işğal edilmiş torpaqlarda dağıdıb, məhv edib və bu barədə iki dəfə işğal edilmiş torpaqlara ezam edilmiş ATƏT-in fakt araşdırıcı və müşahidə missiyası öz mərzəsində məlumat verib. Bizim məscidlərimiz, qəbirlərimiz dağıdılıb, muzeylərimiz talan edilib və işğal edilmiş torpaqlarda mədəni soyqırımı törədilib. 92-ci ildə isə ermənilər Xocalı soyqırımı törədiblər və bu dəhşətli hərbi cinayət nəticəsində 600-dən çox günahsız dinç insan, onların arasında 60-dan çox uşaq vəhşicəsinə qətlə yetiriliblər. Və Xocalı soyqırımı dünyanın 10 ölkəsindən çox 10 ölkədən çox artıq Xocalı soyqırımını rəsmi soyqırım kimi tanıyıb. Və mindən çox insan itkin düşüb və onların taliyi haqqında heç bir məlumat yoxdur. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi beynəlxalq hüquq norma və prinsiplər əsasında öz həllini tapmalıdır. Azərbaycan heç vaxt işğalla barışmayacaq. Ölkəmizin ərazi bütövlüyü bərpa edilməlidir. Bunu tarixi ədalət tələb edir və beynəlxalq hüquq tələb edir. Bu humanitar fəlakətə baxmayaraq, hesab edirəm ki, müstəqillik dövründə Azərbaycan çox uğurlu inkişafa nail ola bilibdir. Ölkəmizdə sabitlik, təhlükəsizlik hökm sürür. Sabitliyin mənbəyi Azərbaycan xalqının iradəsidir və bugün Azərbaycanda yaşanan vətəndaş həmrəyliyi ölkəmizin uğurlu inkişafı üçün əsas şərtdir. Ölkəmiz beynəlxalq müstəvidə böyük hörmət qazanıb və bizimlə əməkdaşlıq edən ölkələrin sayı gündən günə artır. Düz 7 il bundan əvvəl 2011-ci ilin oktyabrın sonlarında Azərbaycan ilk dəfə olaraq BMT-nin Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçilmişdir. Bu bizim böyük siyasi və diplomatik uğurumuzdur, qələbəmizdir və ən önəmlisi ondadır ki, 155 ölkə Azərbaycan namizədliyini dəstəkləmişdir. Yəni, bunu göstərir ki, dünya birliyinin mütləq əksəriyyəti Azərbaycanı dəstəkləyir, Azərbaycanda görülən işlərə yüksək qiymət verir və Azərbaycanı etibarlı tərəfdaş və dost ölkə kimi tanıyır.
Xarici siyasətlə bağlı hesab edirəm ki, apardığımız işlər gözəl nəticələrə gətirib çıxarır. İlk növbədə qonşu ölkələrlə biz çox səmimi, mehriban qonşuluq, dostluq şəraitində münasibətlər qura bilmişik və hər bir ölkə üçün onun qonşuları ilə münasibətlər xüsusi əhmiyyət kəsb edir və məmnunluq hissi ilə qeyd etmək istəyirəm ki, qonşu dövlətlərlə, təbii ki, Ermənistan istisna olmaqla bizim münasibətlərimiz çox yüksək səviyyədədir, həm siyasi, iqtisadi, bütün başqa sahələrdə, o cümlədən humanitar əməkdaşlıq sahəsində. Azərbaycanda bütün fundamental azadlıqlar təmin edilibdir. O cümlədən söz azadlığı, sərbəst toplaşma azadlığı, mətbuat azadlığı, vicdan azadlığı, Azərbaycan əhalisinin 80%-dən çoxu internet istifadəçiləridir və ölkəmizdə azad internet fəaliyyət göstərir və beləliklə siyasi islahatların dərinləşməsi ölkəmizdə iqtisadi islahatlara daha da böyük təkan verir. Çünki sabitliyin mövcud olması ölkəmizə böyük həcmdə xarici sərmayənin gətirilməsinə də gözəl şərait yaradıb və adam başına düşən sərmələrin həcminə görə Azərbaycan dünya miqyasında aparıcı yerlərdədir. Qeyd etməliyəm ki, ölkə iqtisadiyyatına 250 milyard dollardan çox sərmayə qoyulubdur ki, bu sərmayənin yarısı xaricdən gələn vəsaitdir. İqtisadi sahədə Azərbaycan son 15 il ərzində ən sürətli inkişaf templərini nümayiş etdirib, mən hesab edirəm ki, bu rekord göstəricidir, çünki son 15 il ərzində ümumi daxili məhsul 3.2 dəfə artıb və beləliklə Azərbaycan çox böyük inkişaf yolunu keçmiş olub və biz iqtisadi sahədə tam müstəqillik əldə etmişik və iqtisadi müstəqillik əlbəttə ki, siyasi müstəqilliyimizi möhkəmləndirir və Azərbaycan iqtisadiyyatı özünü təmin edən iqtisadiyyatdır. Xarici kreditlərdən asılı iqtisadiyyat deyil və biz nəinki kreditlərin alınmasını demək olar ki, dayandırmışıq. Özümüz bəzi ölkələrə kreditlərin verilməsinə başlamışıq. Makroiqtisadi sabitlik Azərbaycanda çox yüksək səviyyədədir. Deməliyəm ki, bizim xarici borcumuz ümumi daxili məhsulun cəmi 20%-ni təşkil edir. Bununla belə bizim maliyyə rezervlərimiz xarici borcumuzdan 4-5 dəfə çoxdur. Yəni, istədiyimiz halda biz xarici borcumuzu sıfır səviyyəsinə yendirə bilərik bir neçə ay ərzində. Ona görə iqtisadi sahədə aparılan köklü islahatlar əlbəttə ki, sosial sahədə müsbət təsir göstərib və əgər biz sosial sahənin önəmli sahələrinə nəzər yetirsək, görərik ki, son 15 il ərzində Azərbaycanda yoxsulluq şəraitində yaşayan insanların sayı 49%-dan 5.4%-ə düşübdür və işsizlik bir sosial problem kimi demək olar ki, aradan götürülür. İşsizlik 5% səviyyəsindədir. Nəzərə almalıyıq ki, bu illər ərzində ölkə əhalisi də artır və hər il ən azı əhali 100 min artır. Ona görə bizim iqtisadi inkişafımız və o cümlədən sosial infrastrukturun yaradılması daimi proses olmalıdır. Biz bu sahədə də çox böyük işlər görmüşük. Forumda müzakirə olunacaq məsələlərdən biri də təhsillə bağlıdır. Deyə bilərəm ki, təhsilin inkişafı və təhsildə müasir metodların tətbiq edilməsi prioritet məsələlərdən biridir. Həm təhsil sisteminin maddi-texniki bazası möhkəmlənir, son 15 il ərzində 3000-dən çox məktəb tikilib və təmir edilib. Deməliyəm ki, Azərbaycanda cəmi 4500-dən bir qədər çox məktəb var. Onların əksər hissəsi tam yüksək standartlara gətirib çıxarılıb. Eyni zamanda müəllim peşəsinə çox böyük maraq artır və
aparılan islahatlar nəticəsində o cümlədən maaşların əhəmiyyətli dərəcədə artırılması, məktəblərin təmiri və digər stimullaşdırıcı addımlar nəticəsində müəllim olmaq istəyənlərin sayı dəfələrlə artıb və bu il biz bu əyani şəkildə görmüşük. Test imtahanlarında yüksək ballar toplayanların arasında müəllim olmaq istəyənlərin sayı bir neçə dəfə artıbdır. Yəni, bunu göstərir ki, təhsil sahəsində, humanitar sahənin əsas hissələrindən biri olan bu sahəyə də çox böyük diqqət göstərilir və gözəl nəticələr vardır. Ölkəmizin hər bir yerində müasir tibb mərkəzləri yaradılıbdır. Son 15 il ərzində 650-dən çox tibb müəssisəsi yenidən qurulub, əsaslı təmin edilib və tikilib və 5 milyondan insan hər il pulsuz dövlət hesabına tibbi müayinədən keçir. Yəni, bu, humanitar sahənin çox önəmli hissələridir və bu istiqamətlər üzrə bundan sonra da ardıcıl siyasət aparılacaq. Mən idman yarışlarını qeyd etdim, amma onu da bildirməliyəm ki, idman sahəsində də böyük uğurlar əldə edilib, idmanın maddi-texniki bazası qurulub, təkcə Azərbaycan şəhərlərində Bakıdan deməli, kənarda yerləşən şəhərlərdə 45 müasir Olimpiya idman mərkəzi yaradılıb və son Olimpiya oyunlarında Rio-de-Janeiro-da keçirilmiş Olimpiyadada medalların sayına görə Azərbaycan dünya miqyasında 14-cü yerə layiq görülüb. Ardıcıl siyasət aparmaqla biz həm iqtisadi islahatları dərinləşdiririk, həm sosial sahədə lazım olan addımları atırıq. Yüksək texnologiyalara çox böyük diqqət göstərilir ölkəmizdə. Bu yaxınlarda üçüncü peykimiz orbitə buraxıldı və Azərbaycan artıq neçə ildir ki, dünyanın məhdud sayda olan kosmik klubun üzvüdür və üç peykimiz var. Əlbəttə ki, bu həm texnoloji inkişafdır, həm təhsildir, həm də biznes imkanlarını yaradır. Biz peyk xidmətlərini bugün ixrac etməklə ölkəmizin ixracını da şahələndiririk. Sosial sahədə, humanitar sahədə çox önəmli təşəbbüs asan xidmət mərkəzlərinin yaradılmasıdır. Əgər qonaqlardan imkan olarsa, Bakı şəhərində fəaliyyət göstərən 5 mərkəzin birinə onlar baş çəkə bilərlər, görə bilərlər ki, doğrudan da Azərbaycan texnologiyaları əsasında sırf Azərbaycanın intellektual məhsulu olan asan xidmət necə fəaliyyət göstərir. Bu il bu mərkəzlərin sayı 15-ə qaldırılacaq, 5-i Bakıda, 10-u bölgələrdə və bu mərkəzlərdə 300-dən çox xidmət bir binada göstərilir və vətəndaşların asan xidmətin bəyənmə əmsalı 100%-ə yaxındır. Bu, ictimai xidmətlər sahəsində bir inqilab olmuşdur. İctimai xidmətlər sahəsinə xas olan bürokratiya, süründürməçilik, korrupsiya, rüşvətxorluq hallarına tamamilə son qoyulubdur və bir neçə il ərzində asan xidmət mərkəzlərinə 24 milyondan çox müraciət olmuşdur və onların mütləq əksəriyyəti təmin edilmişdir. Mən, bildiyiniz kimi, Azərbaycan haqqında çox danışa bilərəm, çünki qonaqların bir hissəsi ilk dəfədir ki, ölkəmizə gəliblər. Sadəcə olaraq, çıxışımın yekununda bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm. Bu məsələ həm humanitar əməkdaşlığı dərinləşdirir, həm qarşılıqlı maraqları təmin edir. Və hesab edirəm ki, humanitar əməkdaşlıq deyəndə biz mütləq bunun gözəl nəticələrini görməliyik və bilməliyik ki, bu nəyə gətirib çıxaracaqdır. Sonuncu mövzu nəqliyyat siyasətimizlə bağlıdır. Azərbaycanın coğrafi vəziyyəti əlverişlidir, ancaq müasir infrastruktur olmadan bu coğrafi vəziyyətin heç bir əhəmiyyəti yoxdur. Digər tərəfdən, Azərbaycanın açıq dənizlərə çıxışı yoxdur.
okeanlara çıxışı yoxdur. Ona görə bizim bütün nəqliyyat, enerji, kommunikasiya işlərimiz başqa ölkələrin ərazisindən keçməlidir. Və əlbəttə ki, buna nail olmaq üçün mütləq ilk növbədə qonşu dövlətlərlə, qeyd etdiyim kimi, və daha da böyük coğrafiyanı əhatə edən ölkələrlə çox sıx dostluq münasibətləri olmalıdır ki, bunlar da var. Və nəqliyyat sahəsində biz bir neçə il bundan əvvəl vəzifə qoymuşduq ki, Azərbaycan nəinki bu bölgədə, dünya miqyasında güclü nəqliyyat mərkəzinə çevrilsin və ardıcıl olaraq bu məqsədə doğru getməyə başlamışdıq və bugün tam əminliklə deyə bilərəm ki, buna biz nail ola bilmişik. Ölkəmizdə çox müasir nəqliyyat infrastrukturu yaradılıb. 6 beynəlxalq havalimanı, ölkəmizi bütün qonşu ölkələrlə bağlayan və ölkəmizin əsas hissəsini əhatə edən dəmir yolları, son 15 ildə salınmış 15 min kilometrdən çox avtomobil yolları, Xəzər hövzəsində ən böyük ticarət donanması, 200 gəmidən çox. Yəni, bütün bunlar böyük vəsait tələb edən layihələrdir ki, bunlar həll olunub və nəhayət Xəzər dənizinin önəmli yeni ticarət limanının istifadəyə verilməsi bu il bu işləri tamamlayıb. Və bugün şərq-qərb nəqliyyat dəhlizi Azərbaycan üzərindən keçir, şimal-canub nəqliyyat dəhlizi də Azərbaycan üzərindən keçir. Şimal-canub nəqliyyat dəhlizi bu yaxınlarda ciddi fəaliyyətə başlamışdır. Keçən illə müqayisədə bu dəhliz vasitəsilə 100 dəfədən çox həcmdə yük daşınıbdır. Bu elə başlanğıcdır. Və bugün bu önəmli iki istiqamətə digər istiqamətlərdən qoşulma halları müşahidə olunur. Biz bugün artıq Cənub-Qərb nəqliyyat dəhlizini təmin edirik və Şimal-Qərb nəqliyyat dəhlizi də Azərbaycan üzərindən keçir və bütün bu nəqliyyat infrastruktur layihələrində iştirak edən yeganə ölkə Azərbaycandır. Və bu nəqliyyat bağlılıq eyni zamanda mehriban qonşuluğa da gözəl şərait yaradır. Heç bir ölkə əgər qonşularla yaxşı münasibətləri yoxdursa, heç vaxt etibarlı tranzit məntəqəsinə çevrilə bilməz. Ona görə bizim enerji, nəqliyyat, infrastruktur layihələrimiz ölkələr arasındakı əməkdaşlığı stimullaşdırır və ölkələr arasındakı əməkdaşlığı dərinləşdirmək üçün xüsusilə qonşu ölkələrlə münasibətlərdə, ənənəvi dost ölkələrlə münasibətdə mütləq humanitar sahəyə böyük önəm verilməlidir. Bu olmasa, bütün başqa sahələrdə də problemlər yaşana bilər. Ona görə mən bir də qeyd etmək istəyirəm ki, humanitar əməkdaşlığa biz çox böyük diqqət göstəririk, bir çox təşəbbüslər irəli sürmüşük. Onlardan biri Bakı Beynəlxalq Humanitar Forumudur ki, bugün öz işinə başlayır. Əminəm ki, aparılacaq diskussiyalar, müzakirələr bizim ümumi işimizə gözəl töhfə verəcəkdir. Forumun iştirakçılarını bir daha salamlayır və forum